Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Azərbaycanda qiymət artımları ilə paralel müxtəlif dövrlərdə sosial müavinət, pensiya, maaş və təqaüdlərin məbləğində artım müşahidə olunur. Lakin müharibə iştirakçıları üçün təyin olunmuş 80 manat müavinətin məbləğində illərdir heç bir artım yoxdur. Bəs növbəti aylarda müharibə veteranlarının müavinətlərinin artırılması nəzərdə tutulur. ATV'nin Xəbərin Olsun proqramı məsələ ilə bağlı video sujet hazırlayıb.